Biz bütün övlümüzde qovuşduq ve biz hesab edirik ki, qələbəmizin birinci müəllifi Heydər Əliyevdir. Bu gerçekten de belədir. Çünkü 1993-cü ildə bir kadr, çok təəssüf ki, ekranlara çok gec yansıdı, çok gec mən onları gördüm, yəni cəmiyyətimizdə elə. Az saylı bir hərbi birləşmələrin qarşısında, soyuq bir havada, bir tribunaya yanında bir neçə hərbi insanlarla birlikdə Heydər Əliyev çıxış edir və deyir ki, mütləq biz torpaqlarımıza qayıdacağıq, mütləq biz bütövlüyümüzə qovuşacağıq və s. İnanın ki, pərakəndə dağılmış ordu halında bu sözü söyləmək sərkərdəlikdən yuxarı bir hadisə idi, Ali Başkomandandan yuxarı bir hadisə idi. Heydər Əliyevin mətin dayanışı, duruşu, o dik qaməti, şax qaməti öz-özlüyündə cəmiyyətə o impulsları, o mesajları verdi. Ona görə də həm Şuşa zəfəri, 44 günlük müharibəmiz, həm də 19-20 sentyabr bu antiterror savaşımız öz-özlüyündə Heydər Əliyev ideallarının gerçəkləşməsidir. Və bu mənada Heydər Əliyevin bugün ruhu şaddır.